Salam əziz izləyicilərimiz. Hər birinizi salamlayıram. Gördüyünüz kimi biz sizlər üçün yenə inqibatorumuzda olan çıxışlarımızdan sizlər üçün çəkiliş edirik. Bizdə inşallah Allahın izniylə 10 iyun və 14 iyun tarixində düzə satışı vardır. Mən istədim ki, həmin tarixdə olan düzə növləri ilə, düzənin qiymətləri ilə sizlər tanış edeyim. Əziz müştərilərimiz, əvvəla mən sizin nəzərinizə satdırmaq istəyirəm ki, bizdə minimum satış 50 ədəddir. 50 ədəddən aşağı satılmır. Düzdür, bir çox müştərilərimiz bizə narazıq edir bununla bağlı, amma yenə üzrlü bilində, yəni bizdə 50 ədəddən aşağı satış yoxdur. Bizdə servis üzələrinin qiyməti 45 qəpik, Broly Rost 308 üzələrinin, yəni Bolqar üzələrinin qiyməti 1 manat, 1 manat 5 qəpik, Astrolog üzələrinin qiyməti, Lohman Brown üzələrinin qiyməti 1 manat 50 qəpik, Amrox üzələri, təmiz qan Amrox üzələrinin qiyməti 2 manat, Xarkov üzələrinin qiyməti 1 manat, Lider 55 üzələrinin qiyməti 80 qəpik, Lohman Brown üzələrinin qiyməti 1 manat 50 qəpik arasında dəyişir. Əziz müştərilərimiz, bizdə kənd üzələrinin qiyməti 40 qəpik. Nəzərdə satdırmaq istərdim ki, bizdə kənd üzələrinin satışı minimum 200 ədəddir. Servis üzələrinin qiyməti 45 qəpik.